Adım Cavid, klassik xalq cəbhəsi partiyasından. Mən ənənəkçi adamam, yəni ki, əvvəl heç mənim qoyduğu ənənəkçi vardır bu sözləşmə uğrunda. Əlbəttə ki, güzel Azərbaycanın istəyir gedən proseslərin, istəyir bütün Azərbaycanın gedən proseslərin sonucu, yəni gəlib bu sözləşməyə çıxır, bütün hamısı buna hesablanıbdır. Bir bölmüş müddət kimi bizim haqqımızdır. O da ki, yəni üç mərhələyə uğrundur, millətləşmə, dövlətləşmə, bir sözləşmə. Bir gün elə sağ olsun, millətləşmə mərhələsini bizdən yaxşı keçdilər. Olar. Biz de burada Albabat milletleşme mərhəlisini keçib test edəsək de bir dövlətimizi qurmuşuq, hələ də dövlətləşmə mərhəlisində çabalayırıq. Yəni, bunun üstündə qurulduqdan sonra, bütün bu problemlər həll olunduqdan sonra bu iki mərhələ bir sözləşmə mərhəlisi gələcək ki, o da ki, yəni Haçana kimi bayaq qeyd elədi, Haçana kimi ki, Səttar xanın nəticəsi sərhəddə soyulacaqsa, əlində qalan pullar alınacaqsa, gəlib güneyli bir adam, insan Bakıda sayılmayacaqsa, Əfqan qədər, Puştun qədər, Pakistanlı qədər miqrasiya idarəsində hörmətlə qarşılanmayacaqsa, necə deyim, mən Güney Azərbaycanda tutulan həbs olunan bir mücahid, Kuzey Azərbaycanda heç hansı bir təşkilat tərəfindən dəstəklənə bilməyəcəksə, hansı ki o təşkilatın, bunun səbəbi də o təşkilatın burada fəaliyyətinin belə mümkün olmasıdır. Yəni bu hadisələr belə də cərəyəcək ki, ona görə də yəni, biz özümüz olmalıyıq, bu işdə aktiv olmalıq. Mənim Güney dostum vardı, onun həmişə bir sözü var, deyir ki, Qarabağın azadlığı Təbrizdən keçirsə, Təbrizin azadlığı azadlıq meydanından keçir. Yəni ki, bu hərəkatın arxasında güclü bir dövlət, güclü bir millət kompleksləşmiş, kompaktlaşmış bir güc olmalıdır. Türk xalqlarının xarakteri belədir. Amma deyir, biz erməni lobbisi var, bizim də olmalıdır, yahudun lobbisi var. Bu xarakter psixoloji məsələdir. Türk millətləri, Türk xalqları birgə olanda, kompakt olanda güc olur. Yaylandı güc olmur. Yəni bu psixoloji məsələni özümüzə uyğun həll edib tapmalıyıq. Yəni yöntəmləri özümüz psixolojimizə uyğun tapmalıyıq. Bu belə yəni, bizim yeri deyil ki, burada da bu arada yarımçıq kalır. Nə qədər ki, Azərbaycan Türkü Rusiyaya sayılmayacaqsa, dünyanın heç bir yerində arxasını dövlət gücü hissələməyəcəksə, sosial problemlər həll olunmayacaqsa, Güney Azərbaycan hərəkatı dünyada yiyəsiz qalacaqsa, Güney Azərbaycandan gələn insan, Azərbaycandan deyil, qaçan insan, məcbur olub qalıb, qaçaq düşən insan, Azərbaycan deyil, Avropa hər hansı bir ölkəsində sığınacaq alacaqsa, əvəzində, yəni, İraqdan, Suriyada imigrant adı ilə bura Kürtlər dolaşacaqsa, böyük hörmət sahibi olacaqsa, yəni bu şeylər hələ yarımçıq qalacaq, ona görə də nəzərə almalıyıq hamısını. Mirmanım da ona o gün yamsılmaq olmasın, onun müsahibəsində sözü vardı. Ona uyğun deyim ki, hətta böyük dövlətlərin planları da ola bilər. İndi hamı deyir ki, heç kəs istəmir bizim birləşməyimiz. Amerika istəmir, Avropa istəyərmi Azərbaycan bir olsun? Onların planları ola bilər, onların fikirləri ola bilər. Onların planına geçsək belə, onların oyuna geçsək belə o oyunu həyata keçirir biz özümüzü. Yəni bizim özümüzün davranışı, bizim özümüzün hərəkətləri o planları da müəyyənləşdirir, yeri gələndə dəyişdirir, planları pozur da, Türkiyə İstiklal Savaşından misal çəkimi görmüşük bunu. Bu qədər, yəni nə qədər ki Azərbaycanda güneydəki hərəkət yiyəsi qalacaq, kuzeydəki Azərbaycan Türküsü əziləcəkdir. Yəni Elçibənin ruhuna rahatdır, Babətin ruhuna rahatdır. Bu bir şey də vardı, onu da deyim bütün sözümü. Yığılın meydanlara, düşün kutlu yollara, haber salın ən uzaq, ulaşılmaz ellərə, su gibi aksın millət, sular dönsün sellərə, vatansever yürəklər, gözü yolda bəkliyor, Babək Bəs Kalesində bayraq əldə bəkliyor. Bin yıllık uykusundan uyandı, göyə baktı, göktə ay yıldız gördü, alıp bayrağı kaptı, kandan al, yurttan yeşil, göktən maviyi çəkdi, bayraq bizi gökyəkdə, yeşil alda bəkliyor, Babək Bəs Kalesində bayraq əldə bəkliyor. Vatan oldu varlığı, yüreğimizə doldu, milyonlarca yürəklər onun isminə sığdı, bulut oldu göklərə, vatan sevgisi yağdı, düşən şu damlaları, sular səldə bəkliyor, Babək Bəs Kalesində bayraq əldə bəkliyor. Necə kahramanların ruhu bəzdə durmayın, tırmanın sabalana, artıq düzdə durmayın, vatan imdad bəkliyor, ümitsiz də durmayın, yel olun bu ateşin közü küldə bəkliyor, Babək Bəs Kalesində bayraq əldə bəkliyor. Hazar senin gölündü, gölünü bağladılar, kardeş evine giden yolunu bağladılar, anadan öğrendiğin dilini bağladılar, söylenecek sözüm var, sözler dilde bekliyor, Babək Bəs Kalesinde bayrak elde bekliyor. Yeter artık, taşımam zalim farsı ardımda, kölelik yakışır mı sana ana yurdunda? Düşmandan hak bekleme, düşman kendi dertinde, vur tarının teline, mahni telde bekliyor, Babək Bəs Kalesinde bayrak elde bekliyor.
Bu günler Ergenekon çıkışı Bez Kalesi, suların sel olup da akışı Bez Kalesi, bir milletin bir yere bakışı Bez Kalesi, gülbağı hapsedilmiş, bülbül dalda bekliyor, Babek Bez Kalesi'nde bayrak elde bekliyor. Karabağ, Derbent, Tebriz, ezelden senin yurtun, gök mü çöktü yukarıdan, yurtunu ele verdin, ulunması duyuldu Savalan'da Bozkurt'un, Türk dünyası Tebriz'i, Turan elde bekliyor, Babek Bez Kalesi'nde bayrak elde bekliyor. Sağ olun.